Mütləq azadlıq yoxdur. Ancaq qismən də olsa azadlıq deyil. Çox gözəl hisslərdir. Gözəl duyğulardır. Bu mənim həbsim sırf siyasi fəaliyyətimlə bağlıdır. Yəni düz yolla getdiyim yerdə oktyabrın ayının 15-i 2019-cu ildə artıq saat 7-yə qalmışdı, təxminən 10 dəqiqə. 2 günü də evdən çıxmırdım. Çünki 19 oktyabra piket elan edilmişdi və tutulacağım zənn edirdim ki, tutula bilərəm. Çünki ondan əvvəl 2 dəfə 2019-cu ilin yanvarın 17-sində həbs olundum mitinq qabağı. Daha sonra martın 29-a həbs olundum, 1500 qədər təkrar getdim həbsə. Bu səfərdə piket elan edilmişdi və fikirləşirdim ki, məni həbs edə bilərlər. Ona görə də dar axşam çağı evdən çıxdım ki, indi bu vaxtı yəqin ki, həbs etməzlər. Gəldim biraz aralıdakı çayxanaya, orada mənə lazımlı olan adamları görmədim. Qalxdım ki, yuxarı çayxanada ola bilərlər. Yuxarı çayxanaya getdiyim vaxtı 3 nəfər hücum elədi üstümə. Sözünüz yaxşı bilirsiniz, Azərbaycan polisinin vətəndaşı həbs eləmə qaydasını. Həmən mənim qollarımı vurmaq istədilər, biraz alınmadı. Çünki bunlar mülkü paltardaydı. Mən müqavimət göstərdim, siz kimsiniz axı, nə istəyirsiniz? Dedilər ki, biz polisdənik. Polisdən deyəndən sonra müqavimət göstərməyi dayandırdım. Yəni, bilirəm ki, polisə müqavimət məsuliyyət yaradır. Ondan sonra oturdu da maşına. Ondan əvvəl daha doğrusu, maşına oturmamışdan əvvəl mənim idman gödəkçəmin sol cibinə bir büküm narkotika qoydular. Mən həmən başa düşdüm ki, bu narkotikadır. Və onu çıxartdım, onların maşının üstündən tulladım əks tərəfə ki, utanmırsınız, siz mənim üstümə narkotika qoyursunuz, ayıb olsun sizə. Həbsdə təzə düşəndə yazmışdım Kürdaxan həbsxanasında bu şeiri 20-ci ildə. Azadlıq haqda, düzdür, onu mən burada tam tərənnüm eləyə bilməmişəm, amma indi hər nədirsə odur da. Azadlıq, azad dilim imiş sən demə. Qayğısız keçən ilim imiş sən demə. Ən gözəl çiçəyim, gülüm imiş sən demə. Əlimdəkən ətrini duymamışam o zaman. O ətri qoxulayıb doymamışam o zaman. Tam səmimi deyirəm, pərdəni müstəntiq çəkib, hətta tankı göstərsəydi, deyəcəyim, bəli, mənimdir. Amma məndən üzə duran olmaz, mən onu eləyə bilmək. Onlara dedim, mən 10 il həbs cəzası alaram və yaxud başıma ip atıb özümü asaram hətta, amma üzə duranlıq eləmərəm. Bundan sonra ölüm daha yaxşıdır. Amma başqa güncül real variantlar nədir, baxalım, onsuz da məni tutacaqsınız. Amma mənim səmimi söhbətim də sanki onlara biraz xoş gəldi, yaxşı. Gətirin imzalıyaq da. İmzaladıq beləncisi şablon məhkəmə, şablon qayda 4 il yarın, o baş üstə gidəkdə 4 il yarın. Nə olacaq ki, onsuz da bunu gözümüzdən qabağını almışır ki, biz istənilən vaxt həbs ola bilərdik, şərlənə bilərdik. Mən itirdiyim bir şey oldu ki, evladım toyun görmədi. Bir də nəvəmə indi qovuşmuşam, bunu itirməmişəm yerində işgüranlar. Amma qazancım da oldu.
Kazancım bu oldu ki, konkret rejimlə yaşadım. Məsələn, çöldə olanda gecə saat 2-yə kimi, 3-ə kimi internet imkan vermirdi yatmağa. Amma orada konkret saat 10-da yatıb 6-da durursam. Durdun səhər idmanı, səhər yeməyi, gün orta yeməyi, kitab oxuyurdum çoxlu. Arada görürsən, təb gələndə şiirlər yazırdım. Belə deyək də, qrafikli bir həyat. Aydın məsələdir ki, rejimsiz həyat insanı yorur, insanı qocaldır, insana problem yaradır. Bu günləri biz bura Rəsulzadə ziyarətindən gəlirik. Nə qədər gənclər gəlmişdilər maşallah ora. Mənim özümün hələ ilk dəfə gördüyüm nə qədər gənclər vardı orada. Deməli, gənclik bu yolu seçir. Rəsulzadə yolunu seçir, azadlıq yolunu seçir. Ona görə də boş yerə daha nə bizi, nə özlərini incitməsinlər. Artıq etiraf eləsinlər ki, dünya dəyişim ərəfəsindədir. O dəyişimin sırası Azərbaycana da çatmalıdır. İndiyə qədər elədikləri eksperimentlər, pisliklər bağlanmalıdır o səhifə artıq.